Rusya Harici İşler Nazirliği'nin MDB ölkələri üzrə 4. Departamentinin direktoru Deniz Gonçar bəyan edib ki, iki ölkə istənilən şərtlə sülhə hazır deyil. Stat, Azərbaycan və Ermənistan istənilən şərtlə sülh müqaviləsi bağlamağa hazır deyil. Hələ həllini gözləyən çətin məsələlər var. Bakı və İrəvandan mümkün qədər tez sülhə nail olma öhdəliyi ilə bağlı gələn siqnallar o demək deyil ki, tərəflər istənilən şərtlərlə razılaşmağa hazırdır. Biz hələ də bir sıra çətin mövzular üzrə həll yollarını tapmalıyıq. Satın sonu. Diplomatın sözlərinə görə problemlərdən ən mühimi Azərbaycanın hüquq sistemində Dağlıq Qarabağın erməni əhalisinin təhlükəsizliyinin təmin edilməsi və hamı tərəfindən tanınmış hüquqlarına riayət olunmasıdır. Göründüyü kimi Rusiya nəinki sülhə maneçiliyi törədir, həm də daha da irəli gedərək Azərbaycan konstitusiyasını müzakirə obyektinə çevirməyə çalışır. İddia edir ki, güya problemlərdən ən mühümü Azərbaycanın hüquq sistemində Qarabağın erməni əhalisinin təhlükəsizliyini təmin edilməsi və hamı tərəfindən tanınmış hüquqlarına riayət olunmasıdır. Bununla Rusiya rəsmisi Azərbaycan konstitusiyasının dəyişməsinə eyham vurur. Belə çıxır ki, biz bir ovuz erməniyə görə konstitusiyamızı dəyişməliyik. Məsələ ilə bağlı Bakı xəbəri açıqlama verən sabiq millət vəkili hüquqşünas Qulam Hüseyn Əlibəyliyə görə, bu bir daha Rusiyanın etibarsız və güvənilməz vasitəçi olduğunu sübut edir. Bu o deməkdir ki, əslində Rusiya Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını istəmir. Ona görə də zaman-zaman müəyyən problemlər yaradır, süni maniyalar ortaya atır və s. və ilaxır. Reallıqsa odur ki, bugün Rusiya Ermənistandan çox Qarabağ separatçılarına sahib çıxmağa çalışır, onları arxalanır. Eyni zamanda bir oğuz separatçı vasitəsilə Azərbaycan və Türkiyə təzyiq göstərməyə çalışır. Konstitusiya ilə bağlı sözü güdən məsələlərin qabardılması da Rusiyanın əsl siyasi mahiyyətinin simasını ortaya qoyur. Bu həm də Moskvanın Azərbaycan konstitusiyon quruluşuna müdaxilə etmək cəhdidir. Deniz Gonçarın məlum açıqlaması həm də bunu özündə ehtiva edir. Bir ovuc erməniyə görə konstitusiyamı dəyişərlər. Bu təxribatçı fikir və yanaşmadır. Nə Azərbaycan konstitusiyasının, nə də ölkə qanunvericiliyinin dəyişdirilməsinə heç bir ehtiyac yoxdur. Heç bir ölkədə milli azlıq hesab olunan şəxslərin hüquqları üçün xüsusi status müəyyənləşmir. Bununla bağlı ümumi qaydalar var. Azərbaycanda da 1992-ci ildə milli azlıqlarla bağlı fərman imzalanır və fərman bu gündə qüvvədədir. Həmin fərmana uyğun olaraq Qarabağ erməniləri Azərbaycan konstitusiyasını qəbul edirlərsə, bu hüquqlar eyni dərəcədə onlara da şamil olunacaq. Yəni, Azərbaycanda yaşayan vətəndaşların hüquqları ermənilərə də şamil olunmalıdır. Azərbaycanda çoxsaylı etnik azlıqlar var. Hər bir azlıq üçün ayrıca olaraq biz konstitusiyasını dəyişsək, o zaman ölkənin dövlət suverenliyi müstəqilliyi olmur. Ona görə də Rusiyanın nə dediyinə əhəmiyyət vermək və bundan qorxmaq lazım deyil.